Elə Qarabağdan danışmışkən bizdə bir dənə də elə bir layihə var. Mənim Xocalın foto müsabiqəsi. Bu layihə sizindir. Bəli. Bu layihə barəsində də məlumat verin. Yəni mənim Xocalım. Layihə yəni gənc peşəkar və həvəskar fotoqrafları bir araya yığmaq və belə deyək, Xocalını köhnə kadrlardan deyil, gənc fotoqrafların gözündə göstərmək idi. Layihə ilə bağlı bizə 30-dan çox müraciət olundu və biz onlardan hardasa 27-sini seçdik və belə deyək, onlardan sərgi təşkil elədik və ilk 5 yeri belə deyək, mükafatlandırdıq. Layihə necə alındı, uğurlu alındı? Layihə uğurlu alındı, düşünürəm ki, növbəti illərdə bunun davamı mütləq gələcək.